Yanvarın 2-sində saat 13:31-də Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən agentliyə Tovuz rayonu Yuxarı Öysüzlü kəndi ərazisində mərminin tapılması barədə məlumatlar daxil olub. Anamadan Oxuza bildirilib ki, məlumatlara əsasən agentliyin xüsusi mobil çevik əməliyyat qrupu Daxili İşlər Nazirliyinin Tovuz rayon polis şöbəsinin və Səhiyyə Nazirliyinin təcili və təxirə salınmaz tibbi yardım stansiyasının əməkdaşları dərhal həmin əraziyə göndərilib. Agentliyin mütəxəssisləri və Daxili İşlər Nazirliyinin Tovuz rayon polis şöbəsinin əməkdaşları tərəfindən birlikdə yuxarıda adı qeyd olunmuş ərazidə bir ev və həyətxana sahəyə baxış keçirilib. Təhlükəsizliyi təmin etmək məqsədi ilə ərazi polis tərəfindən mühasirəyə alınmışdır. Agentliyin mütəxəssisləri tərəfindən aparılan təcili təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd partlamış 100 mm-li top mərmisi aşkar olunmuş, götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Top mərmisinin ətrafında 150 kvadrat metr əraziyə yerüstü, 6 kvadrat metr əraziyə isə yeraltı baxış keçirilib. Heç bir təhlükəli əşya və qurğu aşkarlanmayıb.